Yoldaşlar, hər birinizi salamlayıram. Söz yaradıcılığı testlərdə olan səhvlərin izahına baxırıq. 100-dən 110-a kimi 105-ci test. Çalışarsınız sözünün tərkibinə uyğundur. Bizdən sözün kökü şəkilçiyə ayrılmış formasını istəyir. Təbii ki, biz birinci sözün tərkib hissələrini ayırmalıyıq. Sözün kökü Sözün kökü, bunu deyəndə, izah eləyəndə demişdik, çalışmaq feili sadə sözdür. Sözün kökü çalışdı. Yəni çal deyil, yoldaşlar. Demişəm ki, rahatlıqla sual verib də qrammatik şəkilçiləri görə bilərsiniz. Baxın, nə edərsiniz? Aha. Etdən sonra ilk oturan şəkilçi nə edərsiniz? Zaman şəkilçisidir, ar-ər qrammatik. Sınız da şəxs sonluğudur, yoldaşlar. Deməli, nə oldu? 2 dənə qrammatik şəkilçi olmuş oldu. Sonra 111. Qaldırıcılardan sözün tərkibində işlənmişdir, bizdən istəyir. Yoldaşlar, qaldırmaq sözünün kökü. Qaldırmaq sözünün kökü. Sizcə qalmaq ola bilərmi? Xeyr. Çünki aralarında məna əlaqəsi yoxdur. Nəsə qalanda qaldırmaq olmaz. Deməli, sözün kökü nədir? Qaldırmaq. Nədir, yoldaşlar? Qaldır. Feilindən qaldırıcı sifəti, leksik, lar cəm şəkilçi qrammatik, dan çıxışlı xal qrammatik. Düzdürmü, yoldaşlar? Nə oldu? Bir leksik şəkilçi, 2 dənə də qrammatik şəkilçimiz oldu. Cavab A variantı. Sonra 142. 142-ci test. Hansı sözün tərkibi düzgün göstərilməmişdir? Yəni səhv istəyir bizdən. Deməli, yüngülləşdi sözünün kökü yüngül, yüngülləş, leksik, qrammatik, düz. Əyləncələr. Sözün kökü əymək falan deyil. Əylənməkdir. Əyləncə, leksik, lər qrammatik, düz. Qonşuluqda. Sözün kökü qonşu, luq, leksik, da qrammatik, düz. Birliyimiz. Sözün kökü. Yoldaşlar, sözün kökü belə deyək də, bir olursan ki, birlik əmələ gəlir. Düzdürmü? Bir sözün kökü, fikriniz burada olsun. Bir sözün kökü, birlik, imizdə qrammatik, düz. Qabardılmışdır sözünün təhlilinə baxırıq. Sözün kökü, qabar deyə, qabardılmışdır. Deməli, sözün kökü qab falan deyil, yoldaşlar. Qabarmaq, yəni üzə çıxmaq, şişmək, qabar, qabartmaq, ayrıca, qabardılmış, mış qrammatik, qrammatik. Burada 3 dənə yazıb, 2 dənə olmalıdır. Ona görə düzgün göstərilməmişdir, Y variantı. Sonra 147-ci testə baxırıq. Mübarizəni bununla məhdudlaşdırmamalıyıq cümləsində feilin tərkibini müəyyən edin. Feilimiz budur, məhdudlaşdırmamalıyıq, tərkibinə baxırıq. Məhdud sözün kökü. Məhdudla deyə şəkilçimiz ola bilərmi? Xeyr. Məhdudlaş, dırmaq, leksik. Məhdudlaşdırmamalıyıq, mainkar, qrammatik. Malı məli vacib şəklidir. Feilin şəkillərini demişik ki, qrammatik. İqdakı şəxs sonluğu yedişdirdi samit. Nə oldu? 2 leksik, 3 qrammatik şəkilçi. Kök, 2 leksik, 3 qrammatik şəkilçi. Aydındırmı? Sonra 154-cü testə baxırıq. Mənimsəmə feilinin tərkibi ibarətdir. Görürsünüz, yoldaşlar, feilinin yazıb. Mənimsəmə ismi də ola bilər. Mənimsəmə, yəni nə etmə, mənimsəmə. Aydın, inkar şəkilçi bunu qəbul etməz. Baxın, bu tip halda mənimsəmə, nə etmə. Sözün kökü məndir, yoldaşlar. Mənimsəmə.
Əvəzlik elə bir nitq hissəsidir ki, o bir dənə ımsa şəkilçisidir ki, yoldaşlar, əvəzlikdən ımsa, ımsa, imsə. Əvəzlikdən feil düzəldir. Mənimsə, mənimsəmək. Düzdürmü? Mamədə qrammatikdir. Aydındırmı? Deməli, bu sözü qeyd edirik, yadda saxlayırıq, çünki lazım olacaq sözlərdəndir. Bir leksik şəkilçimiz oldu, bir qrammatik şəkilçimiz oldu. Sonra 163. Evin artırmasında, birləşməsində əsas tərəfin tərkibi ibarətdir. Yoldaşlar, biz bu ikinci tərəfə əsas deyirik, birinci tərəfə aslı deyirik. Bəzən buna ikinci tərəf, bəzən buna birinci tərəf deyirik. Yəni, həm bu tip deyə bilərsiniz aslı əsas, həm də birinci, ikinci tərəf deyə bilərsiniz. İndi bizdən istəyir əsas tərəf, yəni ikinci tərəf artırmasında. Deyir sözü nə ilə? Kök və şəkilçiyə aid. Artmaq, artırmasında, artırmaq, artırmasın, evin artırması. Yoldaşlar, üzr istəyirəm. Evin artırması deyiriksə, baxın, artmaq, artırmaq, artırma, leksik. Mamə inkar deyil, evin artırması nəyi? Mamə orada isim düzəldən şəkilçidir. Baxın, artırması evin mənsubiyyət, ayrıca ı mənsubiyyət, n ayrıca artırmasında nəyində? Dadədə yerlik hal şəkilçisi. Deməli, nə oldu? 2 leksik şəkilçi, evin artırmasında 2 dənə də qrammatik şəkilçimiz oldu. Sonra nəyə baxırıq? 176. Tərkibinə görə 3 cür düşünə bilən sözlərimizi müəyyən edirik. Dostlar, bunu yadda saxlayırsınız, belə ipucu versəm, ən çox birinci şəxsin cəmində olan sözlərimizdir ki, belə deyək də 50% halda 3 cür başa düşülür. Alaq, bir ot mənasında başa düşülür, düzdür. Bir paltar alaq mənasında, biz paltar alaq. Çaş alaqda, düzdür, arzu şəklində çaş paltar alaq. Bilək ki, mən alım, sən al, o alsın, biz alaq əmr şəklində. Gördünüzmü? Həm əmr şəklində, həm arzu şəklində çaş alaq, həm də ki, ot alaq mənasında 3 cür tərkibinə görə düşünə bilir. Bax, belə olduğu halda, ot olduğu halda alaq hamısı bir yerdə sadədir. Baxın, alaq olur, ot olduğu halda, yəni sadə. Çaş alaq arzu şəkli olduğu halında, bax, almaq. Çaş ala, o alaq, qıda biz alaq. Gördünüz, 2 dənə belə. Amma biz alaq şəklində olsa, al. Aqdakı bir yerdə birinci şəxsin əmr şəklində xüsusi şəxs olunur. Aydındırmı? Bunu qeyd eləyərsiniz. Sonra biləş sözü də. Baxın, biləş sözündə nə var? Deyirəm ki, kaş biz dərsimizi bilək. Arzu şəklində eyni şeydir. Arzu şəklində olur. Deyirəm, mən bilim, sən bil, o bilsin, biz bilək. Əmr şəklində. Arzu şəklində, əmr şəklində. Bir də insanın əlinin biləyi də, yəni qol mənasında. Elə olduğu tədqirdə də sözün kökü bilmək deyil, bilək sadə sözdür. Aydındırmı? Arzu şəklində olanda bilək. Bilək. Niyə belə oldu? Bilmək. Kaş o bilər, biz bilək. Amma əmr şəklində olanda isə nə edək? Biz bilək. Bu tip halda yoldaşlar qabağınıza çıxacaq. Sonra görək. Neçənci testimiz var? 182-ci test deyir ki, hansı sözlər həm bu, həm də bu sxeminə uyğun gələ bilər? Yəni, nəsin?
2 dəfə başa düşülsün. Vətəni sözü, baxın, nəyi vətəni? Görək, biz bir dəfə anlaşıla biləcəyimiz bir sözdür. Yəni, bircə dəfə başa düşülür bu sözü. Başqa bunu necə başa düşür? Nəyi vətəni şəklində də izah eləyirik. Getdim. Dəftərçəni, bunu saxlayaq. Tələni, babanı, biçini, bir də ümumi göz gəzdirək. Deməli, nə baş verdi? Baxın, dəftərçəni yerə qoy. Dəftər sözün kökü çə, nəyi dəftərçəni. Görürsünüz, nə bu sxemə uyğun gəlir, nə bu sxemə. Leksik şəkilçi var, getdi. Çəməni, biçini. Biçməkdən biçin, leksik, də qrammatik. Görürsünüz, burada elə bir şey yoxdur. Altı da getdi. Tələ, tələni. Baxın, belə deyə bilərəm ki, tələni yerə qoy. Düzdür? Təsrih hal şəkilçisi kimi baxın. Tələ, tələni, nəyi? Təsrih hal kimi əgər qoysaq, nəyi sualına cavab verəcək? Hansı sxemə uyğun gəldi buna? Bir də ki, tələni aldım. Yəni, sənin tələni əgər danışsam, i mənsubiyyət olsa, onda belə olacaq. Baxın, tələni, tələ, sənin tələn, mənsubiyyət, i də təsrih hal. Gördünüzmü? Belə olduğu halda bu sxemədə uyğun gəlir. Sonra çəməni. Deyirəm ki, çəməni təmizləyin. Çəmən sözün kökü, i də təsrih hal. Bir də ki, məsələn, deyə bilərəm ki, sənin çəməni, onun çəməni yox. Məqsədə uyğun deyil də. Bu babanın sözünə baxaq. Babanı apar. Kimi apar? Babanı apar. Baba sözün kökü, ı da təsrih hal. Bir də deyirəm ki, babanı çox istəyirəm. Yəni, sənin babanı. Elə olduğu halda baba sözün kökü, sənin baban mənsubiyyət, ı da təsrih hal şəkilçisi bu sxemə uyğun gəlir. Deməli, cavab nə olur? 3 və deməli 5. 3 və 5 olur. 3, 5 nə idi? 5-in üstünə silmişik. 3 yoldaşlar, bir də 4 olur. 3 ilə 4. 5-in üstünə silmişik. Aydındır mı? Sonra yerdə burada heç nə qalmadı. Görək nə var burada. Şəkilçilərin növləri yox. Eyniköklü sözlər. Eyniköklü sözlərdən eyniköklü sözlər. Deməli, ikinci test. Eyniköklü sözlər sırasını tamamlayın. Necə? Nəyə baxacaq yoldaşlar burada? Baxırıq. Çoxalmaq, çoxluq, çoxlu. Sözün köklərinin hamısı nədir yoldaşlar? Çoxdur. Çox. Deməli, çox. Burada da çox. Çoxal, qrammatik, çoxluq, leksik, çoxlu. Hamısında leksik var. Bizə deyir ki, sadəcə olaraq sxemi tamamla. Çoxu nəyi? Görürsünüz, burada u təsrih haldır. Qrammatik çıxırıq. Çoxumuz, bizim çoxumuz mənsubiyyətdə çıxırıq. Çoxları, onların çoxları, cəm, mənsubiyyətdə çıxırıq. Çoxdur, nədir? Çoxdur. Dır burada nədir? Xəbərli şəkilçi qrammatikdir. Çıxırıq. Çoxdan ki, ki leksikdir. Yoldaşlar, ki leksikdirsə saxlayıram. Çoxdan da zəfdir. Ön görə bunu götürürəm. Sözün kökdə çox. Başa düşdükmü? Çoxdan da zəf düzəldən şəkilçi. Ki də orada leksikdir ona görə. Ki də orada leksik şəkilçidir. Hansı çoxdan ki, zəfdən sifət düzəldir. Ona görə B variantını götürürəm. Sonra qaldı 6. Eyniköklər sırasını müəyyən edin. Eyniköklü sözlər. Baxın, qəribsəmək, qəriblik, qəribdir. Bu pozdur. Mən sizə demişəm, qrammatik şəkilçi ola bilməz. Nədir? Getdi. Qaşıqsız, qaşıqla, qaşıqdan. Qaşıqdan getdi. Qaşıqla nə ilə? Bu getdi. Daşlı, daşma, daşqın. Daşlı, daşma, daşqın. Baxın, məna cəhətdən pozur. Daşlı bildik, daş olan yerdir. Daşma, həm bunu inkar kimi başa düşək, həm də daşma əməliyyatı başa düşə bilərik. Daşqın, sadə daşmaqdan, daşqın, leksikdir. Amma ortadakı söz pozdu deyə getdi. Evcik, evlərdəki evdar. Hamısı bax, ev, evdar düzəltmədir. Evlərdəki düzəltmədir. Evcik
düzəltmədir. Köçlər də ev sözü olduğundan eyni köçlü sayıla bilir. Eyni köçü götürə bilərəm. Sevsə, sevərsə, isə hissəciyi qrammatik, sevər isə qrammatik. Öncəlik getdi eyni köçü, 7 yoxdur, 16. 16-cı testə baxırıq. Eyni köçü olmayan sözləri deyil, müəyyən eləyin. Yazı, yazıcı, yazılmaq. Hamısı yazmaqdır. Ona görə eyni köçlüdür. 16-da A-nı çıxırıq. Hörük, hörgü, hörülmək. Hamısı hörmək sözdür. Hamısı da leksikdir. Çıxırıq. Ələş, əlçi, əlcək. Deməli, hamısının kökü əldir. Əldir, eyni köçlüdür. Hamısı da leksik şəkilçi qəbul edib düzdür. Baxın, ələk sözü əl, ələmək, ələk isim. Gördünüzmü? Əsəbi, əsəbiləşmək, əsəbilik. Sözün kökü əsəb, sonra əsəbi, əsəb, əsəbiləşmək, əsəbilik, leksikdə hamısı da eynidir. Gülməli, gülümsəmək, gülməmək. Baxın, elə bu sözə baxan kimi bilinir ki, bu sadədir. Mamə, inkar şəkilçisi sadə, məstər şəkilçisi də sadə. Gülümsəmək, gülməli. Öncə bu da olmayan sözlər istəyir də. Bunlar bir dənə qalır, ye. Çünki digərləri bir-birindən eyni köklü sayılır yoldaşlar. 22. Hansı cümlədə fərqləndirilmiş sözü digərlərlə eyni köklü hesab etmək olmaz? Hansı cümlədə fərqləndirilmiş sözü digərlərinə eyni köklü hesab etmək olmaz? Ey həmdəmim, səni qanə qərqə eylər, gəl tərpətmə yaralanmış könlümü. Yardığım yarılmışdı, yarğına yarğanlar. Elə üzdən baxan kimi, sizcə nəyi gördük ki, eyni köklü ola bilməz? Baxın, yardığım, yarmaq, dıq plus mənsubiyyət nədir? Qrammatik şəkilçidir. Bu hansı şəkilçidir? Feili, sifətin şəkilçidir. Feili keçəcək. Feil, sifət şəkilçiləri demişik. Məstər, feil, sifət, feili bağlama. Qrammatik şəkilçilərdir. Gəl tərpətmə yaralanmış könlümü. Yarmaqdan yara leksik şəkilçi var. Ona görə onu ata bilmərəm. Yarılmış, yarmaqdan yarılmaq getdi. Yarğına, yarmaqdan yarığına. Yarğanlar da ki, yarmaqdan yarğan götürür. Aydındır, olmaz deyirsə elə B variantını nəzərdə tuta bilərik. 22-də B variantını nəzərdə tuta bilərik. Sonra 26-cı testə baxırıq. Eyni köklü sözlər cərgəsini müəyyən edək. Deməli, baxaq, qızğın, qızdırıcı, qızmalı. Necə qızmalı? Malı məli. Orada şeydir, qızğın. Baxın, qızğın qızmaqdan əmələ gəlmir. Qızdırıcı qızmaqdan əmələ gəlir. Qızmalı da qızmaqdan əmələ gəlir. Amma qızğının bunlarla heç bir əlaqəsi yoxdur. Getdi. Sıxıcı, sıxlaşmaq, sıxlıq. Deməli, baxın, lıqa artıraq həftəlik, aylıq, illik, günlük. Deməli, bu adlara artırılıb. Sözün kökü addır. Sıxlaşmaq, məsələn, gözəl, gözəlləşmək. Bu da adda artırılıb. Sıxıcı, belə deyək ki, ötücü, qurucu, yığıcı, pozucu. Bu feili artırıb. Gördünüz, ona görə eyni kökü sayılmadı, getdi. Ovçu, ovlaq, ovdur. Nədir ovdur? Qrammatikdir. Ovlaq, lap belə kürəyimi ovdur mənasında leksik olsa belə məna əlaqəsi gözlənmirdi, gedir. Yarğan, yarmaqdan, yarılmaq, yarmaqdan, yarış da ki, yarmaqdan deyil, yarış sadə sözdür, ona görə getdi. Atılmaq, atışmaq, atıcı. Atmaqdan atıcı, atmaqdan atışmaq, atmaqdan atılmaq şəklində götürdükdə isə düzgün nəticəyə gəlmiş oluruq. Sonra 34, 35 səhvlərdir. 34, hansı şəkildə eyni köklü sözlər düzəldir. Baxın, yol, yoldaş, yol, qramar şəkilləri çıxırıq. Baxın, yoldan, yolun, yolda, yollamaqdır bu, yoldaşdır, yolçudur, yoluqdur. Baxın, yollamaq ifadəsi dilimizdə pozdu axı, yollamaq nə etmək? O sözün kökü də ki,
yol götürə bilərik. Amma belə deyək də, baxın, nəyə fikir verməlisiniz? Yoldaş, nə yoldaş? Sonra yolcu 1, 3, sonra yoluq yox, bir də yollamaq götürə bilərsiniz. Hamısı yol ismi ilə bağlıdır. 1, 3, 5 şəklində götürə bilərik. Aydındırmı? Sonra nəyə baxırıq? 35 də var imiş. 35 var, yox. 35 var. 35. En-2 sözləri göstərək. Qışdakı leksik var. Qışqırmaq, qışlamaq, sözün kökü qışdır, la leksik. Qışlaq, bu da leksikdir, düz. Qışqırmaq, qışqırtı. Baxın, qış deyil sözün kökü, qışqırdı, maq, qrammatik sadə söz deyə atdıq. Qışqırtı, qış deyil ilə qışqırmaqdır, t leksikdir. Amma bu qışlamaq, qışdakı qışlaq nəsə heç bir məna əlaqəsinə uyğun gəlmir deyə bunu da atıram. 1, 3, bir də 5 qalır. Sonra nə var orada? 36, 38. En-2 sözləri müəyyənləşdirin. Dağdakı dağlıq, dağlarımız, baxın, sadə sözdür atdım. Dağdakı düz, Dağıstan, bu güllü dağlıq olan əraziyə deyilir, dağlıq. Bir də dağılmaq. Dağılmaqla bu 3 dənə dağdakının nə əlaqəsi? Ona görə 1, 2, bir də yerdə qalır. 1, 2, bir də 5. 1, 2, 5. Düzdür. Sonra nə var burada? 38. Yarıq, yaralı, yarğan, yarılmaq sözləri haqqında doğru fikirləri müəyyən edin. Baxın, yarıq necə olur? Yarmaqdan yarıq. Yaralı necə olur? Yarmaqdan yara, bir də yaralı. Yarğan necə olur? Yarmaqdan yarğan. Yarılmaq sözü yarmaqdan yarılmaq sözləri haqqında fikirləri müəyyən edin. Yarıq, yaralı, yarğan, yarılmaq. En kökü sözlərdir. Düz. Sözlərin kökü isimlə amonimdir. Baxırıq nəyə? Görə həqiqətən də bu sözlərin kökü isminin yaralı, yarğan, yarılmaq. Bəli, isimlə, sözlərin kökü isimlə amonimlik təşkil edir. Sözlərin 4-ü də feildən düzəlmişdir. Yarmaq, yaralı, yarbu, yarğan, yarmaqdan yarğan, yarmaqdan yarılmaq şəklində deməli, şəklində başa düşə bilərik. Amma deməli, 4-ü də deyir, sözlərin 4-ü də feildən düzəlmişdir. Baxın, bir dənə bu sözə baxın, yaralı sözünə. Yaralı. Sözün kökü yarmaq, yara, yaralı. Axı, nədən nə düzəltdiyini son leksikator gözündən bir əvvələ baxıb, deməli, bu isimdən düzəlib də, yoldaşlar. Digərləri uyğun gəlsə də, bu uyğun gəlmir. Ay, sağ ol. Sözlər leksik şəkilçi ilə yaradılmışdır, deyir. Bəli, leksik şəkilçi ilə yaradılmışdır. Bu faktı görürük. Sonra bu sözlər kök və bir leksik şəkilçidən ibarətdir. Axı 2 leksik şəkilçimiz var yaralıda, ona görə bunu atdıq. Sonra nə var bizdə? 105. 105 nədir? Soru yoxdur da. Bu qədər.